Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Bastım, bilmədim, harasa girdim. Dəvət göndər. Gözləyin, hala gözləyin, dayan, burada bir dən qız var, komputerin qalında oturub. Qız da oğlan. Trans. Ay, üzünün yarısı yanmış qızdır. Ne deyir ya bu kız? Aa, Troy! Gör adam, Dying Light 3 çıxacaq. 2 çıxacaq ya, 3 çıxacaq. Bu 2 deyil ki. Aa, hey ya. Mən ona girəndə dəqiqə başı Dying Light'ın növünün təzə reklamları. Aa, millət, Jade ilə danışırıq burada, indi görmürsünüz. Amma bəs dəvət eləmək istəmirsən. Ha, dəvət elə, a, dəvət eləyə bilmirəm. Katsın da sizə. Allah bu dəqiqə Jade-dən danışırıq. Jade deyir, eşitmək istəmirəm sənin səsini, çünki sənin səsini eşidəndə yadıma qardaşım düşür. Oğlan da açıb Gerein işçisi olduğunu deyir. Və bütün açıb hər şeyi tökür, Jade əsəbləşir, deyir, qırıl burdan. Adboy verir. Ala dedim də ona biz deyəcəyik uğraşdı demişdi. Hə, indi qızın arxasıca gedirik. Aa, I like it. Biz qızın arxasıca gedirik, oyunda döyürük biz. Mən oyunda hədə döyürük. Dəvət eləyəcəm. Sizi katsiyandan azad elədim, heç nə danışır? Şizofren dostlarımı da çağır bura. Şizofreniyimi də çağırım. Uşaq deyir, vır vır dala. Hə, bu. Bravo. Oxşuyursan, bura. Seems Rise officially ordered them to be as brutal as possible. Yeah, he likes people to know he's in town. Don't skip eləmək olmur. Skip eləmək, Max skip eləsə olur. Kim başlattı şeyi? Difficulty hard. Burada necə düşürlər? Necə çıxırlar deməli ilk mi? Elə mən oradan düşdüm də, üçdürəsli. Bu kim dola uy bilə, xanım, qorxdum səndən. Aa, qorxdun, tak. Gəlin, biz siz necə eləyək? Dən xəritəyə baxın, blə, xəritənin heç arasını açmamışıq. Race outpost. Aa, Rice'ın outpost var. Bəlkə hücum eləyək ora, görək nədir ora. Gedək, gəşək. Gəlin arxanda. Aa, öldüm. Öldüm, yıxıldım, köməyə gəlin. Murat, nətər, harada? Yerdə, yerdə. Səndən boşluq qalıymış. Day, sən sən də gəldim. Al. Öpür, ayb yox. Özdə, şey artmışdım özümə. Gəlisiniz, gedək Rice'ın outpostunu dağıtmağa. Gedək, tapancam da olur. Mən ucu oradayım aslında, bədim olar. Aa, blueprint var burada, blueprint var. Harada? Burada, mənim olduğum yerdə sən düşdün. Nəsə, yaqın ki, f***n bir şeydir. Haradadır? Orada yerdə. Niyə ki, qəşə şeydir oxşur. Bəllət, mən yıxıldım. Cut and grow. Cut and go. Uzaqdasınız, elə çatanda ölsəsiz, yaxşı. Öləkdən. Ev, ayda. Orada bir maraqlı yeri idi, orada krişalarına yox, o günəş panelləri var, işıq üçün. Onların üstündə gitməzdim. Bir rəsin yeri tapdım. Qoyum mən buna? Gözdə, qoyma, brat, qoyma, silahla qoyacaq elə. Qoyma, qoydum. Glujitəli silah çətmək lazımdır, brat. Hamısında silah var ya. Gedək görək, məncə bu sahədə daha güclü silah olar. Tak, sən kimsə görsən, mən görmürəm. Mən döyürəm, mən zərsən. Hə. Çeyin altındaydılar burası, görmürdüm. İkisi getdi, üçüncüsü gəldi, ay yaşa. Başından bir tezlik ölür, yaşa. Bir dənə də hardatsa. İki dənəsi var. Biri sənin arxanda. Mənim sənin. Allah! Zombidir bu. Aha. Hə. Allah, silahlar bundan niyə tuxtadır? Bir dənə cəməli rifle yoxdur burada, rifle-dir, rifle-dir. Allah. Zombi. Mən də kamuflaj elə biləm də, demişəm sağ. Oba, qaqam vəhşi. Qaqam vəhşidir, brad. Dayan, yox, gözlə, burda lootlu qutu var. Ucum, mən gəlmişim. Sən qutunu açmanda matda. Mən taqdım ucum.
Fidan. Ama tapdım mənim əjhamı burada. Medkit var burada. Mən medkit açdım. Hay Allah sana 2 dənə özdə. Fını vurun zəhmət olmasın. Mən çatmışam oca bura. Yəni biz outpostu dağıtdıq, vəsio qurtardı. Davay Mak, dur bir də. Zomdan aradan gəlir, ola ilə. Bunu sıxın gəlin. Deyən, gözlə məndə burada inventory full yazır axı, bu niyə? Məndə də göstərir, ha. Vegetable cleaver nədir, ola? Kırılan. Fidan? Qaqaşın adı Fidandır. Qaqaşdır, qı, xanım. Burad solçudur ona görə. Bu nə da? Qaqaşın adı niyə Fidandır, haqqı Fidandır? Jane Aldemir, ala Jade Aldemir. Ala Fidan nədi? Ala yenə Fidan desəydik deyərdik ki Naruto falan ama böyle Fidan nədi? Hamı trans imiş. Hayda. Əvvəlki həyatında qadın olub ha. Qaqa ciddi yalandıran baxışla. Fikir verirsiniz Fidan şey koftası cırıqdır. 4 Fidandır bu nəsə. Çox 4 idi. Probelliyə bunu lazımız. Tamam, ya da dostlar döyürlər. Cedimizi tapaq. Brat, biz side questlər eləmirik. Eləmək, eləyə, eləyə. Nəyə lazımdır ki, side questlər lazımsız. Ottoman cycle, premium su. Mənim etmədir side questlər. Üzüm deyim. Hardan qayıdırsınız? Ala, balaca uşaq. Ala, oyunda uşaq gördüm. İlk dəfədir. Mən yadıma gəlmir uşaq. Babşı heç vaxt. Həh. Bura sənə konfet verəcəm. Çıx buraya. Yıxıldım ama ölmədim. Hə, zibil qabını tutamsan. Ama buradaki zombiler yanıqdılar ey ətə. Mənim gördüğüm kimi fısa cumdular üstümə. Hə, mən heç az bayaq zombi gördüm. Həqiqətən yanıq idi yansı. Of, kırşadan attım yerə. Of, nə qəşək. Mən save zone açattım. Götürün lan maçete ilə. Öpürəm, mən də save elədim deyəsən. Başını geri apardıq. Mən də save zone açın bana. Oğlu. Allah zombiler, burada zombilerin üstüne alkohol çıxır. Hı. Hı. Su çatdım. Keyifli zombiler imişler. Dəhşət, brat. Hayda yox, yox, istəmirəm. Challenge nədir, brat, orada. Aa, basayın o bilə. Bir daha da basayın. Nə basayın şeydi, yəni başladı ivetlərini soxmağa. Nəysə, fını vurun, ey bunu vurun. Tak, ala gözlə də şey eləyirəm. Save zone açıram. Mənasız. Of. Niyə mənasızdır? Burad gecə olanda save edirik. Aç, aç, ona qulaq asma. Burası sual, buradakı save zonlar necə açılır? Döyüb ondan sonra qapını bağlamırsan. Şurasına da elə bir şey yoxdur da burada. Haradan bilsən save zonda? Xaritada. Ha, vəsio, burada qapını açdım, ışığı yandırdım. Ya bu da hər təmiş şey. Hayır. Ha, clear area deyir. Ha da area'nı clear elə də səndə. Hala şkaf var imiş, şkafı tələdim. Ha, qapını bağladım şkafına, vəsio. Hala, burada Rice'in... Rice'in nə? Söyəcəksən? Hala yox, Rice'in şeyləridir. Dropları. What? Like it. Hala burada zombin biri özünü attı. Prost. Hə. Nə qədər belə yaşamaq o. Sən öl. Ki blə, nə qədər karantində oturmaq olar hə. Hə. Təzə meyvə gəlmir, nə bilim. Çörək köhnədir. Hə. Çörək köhnədir, cidden problemim budur yəni. Bura qəşə girdi, hocam gəldi bu. Basin var. Aa, burada qapıları açırsan, öcə evin qapılarını kilidlə. Allah evin qapı nədir? Deyirəm dropları açırsan.
Droplar da Rice'in droplardı. Mən deyirəm ki evdə də qəşə gizlin şikaplar zatlar var. Aç, yaxşı şeylər çıxır. Mən burada drop açamıram deyirəm. Qapat. Ay səni zombilər hardan gəlir? Hayır burada göydən də düşür zombilər. Bəyək mən də istəyir. Bəyək gəldiyim iplən tətin qaydanmaram. Ala bayaqdan da şey açmağa çalışıyorum. Zombi gəlir hər dəfə bir zombi şey eləyir. Hayda bak burada Tomb Raider kimi şey eləməyi qoymayıb bari. Düşdüyün iplən qalxanmırsam. Şükür götürdüm drop. Buradan getməmiş deyilə biz. Oh, ne deyir, ne inanamıyorum. Kızın adı niye Troy'du? Heh. Atok. Kızın adı Fidan, kızın adı Troy. Ola belki de səhv salıblar. Ola bilər ki, səhv salıblar. Koronavirus? Haranvirus. Koronavirus işittim bura, ucu beynim çöndür. Gəlin bizə skip edin. Ne düşer? Bunlarda zombi var. İnternet işləyir. Bizde sadece karantindeyiz. İnternet normal işləmir. Ha. Ama bunlarda dünyanın her yerinde değil. Bir de Türkiye'de bazı bir yerde, bir şehirde de. Yok, eminim bunlarda zombilerin yanında yine de internet işləyir. Farkına da Allah. Şeyden geliyor. İnternet kabilden yani değil. Orasıdır ki bizde sadece bir karantinde internet normal işləmir. Bizde yani kabil. Ministry did this. They're making their excuses to the rest of the world for destroying a city. Look, Crane. Albatta ministerstvo ancaq Türkiye'de bir dənə Türkiyədəki bir dənə balıcı şəhər lazımdır, başqa da heç nə lazım deyil. Oyun çox. Siz temanı başa düşdünüz. Virusu silahlaşdırmaq istəyirlər, ona görə də bu şəhəri partlatmaq istəyirlər. Ona görə də bura kommunizm lazımdır bizə, revolution. Əslində yox, məncə həqiqətən yəni partladılması doğru hərəkətdir. Nə deyə buna o? Bir də təmizləməklə niyə o qədər məşğul oldular? Hə, yəni sən, bum, bum, bum. Sən də bütün şəhəri partladarsan da cəmaətin içində. Allah hər. Məsələn, nə qədər cəmaət var ki içində? Bir 50 nəfər var yoxsa yoxdur? Nə 50 nəfər, e, brat? 50 nəfər, 50 nəfərdir da, brat. Sən necə istə götürsən? Yani ben hiç başa çıkmıyorum. Bu niye Fidan? Bu niye Troy'du? Bu niye Fidan'dı? Elə belə bir şəhərdə qalsın. Trans cütlüyü. Başa düşürsən trans cütlüyü. Ay gaz qalı yıxı bölümüşdüm. Hansından düşürük? Aha ölmüşdüm. Mən drop'dan düşürəm. Mən gedirəm drop'a brat. Mən gedirəm yerin kaskına. Drop var da burada. Mən ancaq kat sizinə gedirəm. Başqa da etmirəm. Get brat drop get. Gəlin zombi challenge eləyin də neçənə zombi öldürə falan söhbət. Yox, mən demirəm elə bir challenge-dır. Keçən evə qəşəkcəniz eləyirdik də brat. Ay bilə Rice'ın adamları. Rice'ın adamları. Bu nə də? Məni görmürlər. Aa, missiya götürdük, xəbəriniz var? Və xüsusi silah verirlər. Mənim xəbərim yoxdur. Biriniz missiya götürmüşsünüz, xəbəriniz yoxdur. Həm sizlə keçmişəm ey bunların yanından nə oldu? Hə. Rice'ın adamların yanından stealth-la keçdim. Amma parkur bu xəritədə çox zordur. Birinci xəritədə belə yaxşı deyildi. Deyir. Sən özün. Rice'ın adamları tartsınmırsın və yalçınlar. İstərmisiniz tanımayı? Survivor öldü. Kimin yanındaydı səncə? Ha, fikir çatdım. Survivor kimdi? Millet, mənim yanıma kömək yiyə bilərsiniz, köməyə. Mən çatmışam, sizi gözləyirəm. Biriniz mənim yanıma gəlin, də pavlatsıq. Amma şah... Spider ölür. Bu izdə Spider bu. Amma ayaqsız Spider də adı. Dert üstünü nəyə görə gəldiyini tap. Ama koşum, siz gözlüyün. O misyanın gözlüyün tamamında silah verir. Hediye. Ha,
Ya kim kaldı? Elbette Septim kaldı. Baba şuca burada. Al hemen yiğilleri burada. Burada Septim nerede? Mantıklı. Brat drop var. Drop elden yedim. Drop sen sana oyunun ahırı da demek var. Ne ahırı da 30% kesmiş ya oyunun hele. Bu cycle biz çünkü ***'luk eliyorduk. Şimdi oyunun esasını getiriyor. Bazı sana hadas verirdi. Hayır oyunun ahırı. Hadi gelin. Esas sujet. Drop'u götürüm gidi. Ama ben ne deyirsen de o düşbereni görmeliyim. So. Ben o düşbere istedim. Oyunda aşağıdaşta var bir tane. Mark aşağıdaşta var bir tane hayvan. O oh, göz düngarlan. O ne? Hem şaşından ne brat o? Bir de brat ki, o bir de ki o makarına oynayan kagaç da orada da fikir ver. Hayda. Septim bana vur. Polis maşını var burada. Vur bana. Vur bana mı? O hardandı, ben onlardan bilirim. Neyi? Gözden. Ne açtın? Açtın mı? Ottoman cycle çıktı. Uff. Gel çık. Biz sen görmemişim Murat. Tanım bak. Ne der? Tanla bizi. No. Anam deyip ki tanımadığın adamlar. Ne bilir der kömel ha. Hədə bu oyun boyunca hamı bizə nə deyir. Ama mənim səsim normalə gəlir indi. Gül. Ama... Səsin mikrofon dönmüşdü tərs tərəfə. Normal lider de səsin hətta yavaş gəlirdi, normal gəlirdi. Babaşın səsi kimi yaxşı gəlirdi. Səsin aşağı azalı yeni döndərim təzdən aşağıya. Məncə döndər. Okey. Tak, burada safe house var. Gidin ona çağın, lazımdır safe house. Yo, normal. Ha. Normal. Məncə döndərimi qoyacağım. Bak, gör məndə nə var. Ala səf. Ha kaldırın beni. Ağda sanki. Ay Allah, ay yanınızda, ayak yerde. Qabağa baxın, tullandım, ora düştüm. Gördüm, oranın izi düştüm. Ala qarmağım var, elə bildim qarmağı, sən demə molotov seçmişəm. Havada molotov attım, öldüm. Hiss elədim onu. Ola, mən necə öldüm, mən necə öldüm? Raysın petrolunu baba... öldürdü, bu şey çıxırsız Raysın. Mark, sən çatdıramayacağım, babaşa çatdıracağım. Ölmüşəm bu şey. Təpi vururam ki dur bulet. Abi bir de mən axı poxluydum, məni də gördü o. Brat, o bile yekən nəhəng. Ay ben o öldürdü bizi. Ala öldüm, ben ay bile zəhərlənmişdim, ay zəhərin əlinə. Ay gel mən qaldır da brat. Maşınlar burada. Gördün onu nəlikdə brat. Gördün başını. Winchester boydum kaskı qaytardı. Deyin xılıb öləcəm burada. Bu vəz salam. Zombilər niyə parkur eləyir? Aslında silah çıxdı ya bunun, güclü silah özdü. Ama zombilər niyə parkur eləyir? Mənə balkı çıxdı. Ala çox güclü bir şey çıxdı bunun üstündən. Bəzi zombilər eləyir, mağa hamısı eləmir. Burada hamısı eləyir. Sen niyə tək edin sen? Bana niyə tək edin sen? Alıp ne de alıp. Drop var, kavakta drop var. Koçum patladı. Ah! Ne patladı sayla? Allah burada kum var ya. Kum. Hala oğlu gel bura. Ana ala kum. Yoktu kum day. Respawn noktasına tak. Ala mag düz yeri bunlar adamları bitti belirler bunlar. Ala bunlar çok güçlüler şey burada. Ben şu çatmışam demiyorlar ki. Gəli burada drop var. Babaş gel mən qoru drop atım gedək. Ama burada sahil deyə, əməli sahil deyə özdə. Sahil nədir burad? Haradasan?
Ben şu bir noktaya çatdım. Burad Aralıq dənizinə yaxın. Ayıb atsaq, sən zaman ayıb atsaq. Düz ağzımız içindədir. Gedək atsaq, save edək. Amma bir ev açmışam bu qəşəng. Oh, gözəl. Burad, təkcə ondan deyil də, qapını bağlamaq lazımdır. Qapını tapamıram. Amma ki, məndən çıxmaz şey, mən şey elədim. Hə, vəsio, ayna açıq imiş. Vəsio. Aynan bak, o ağcaqanat girməz. Hə, vəsio, ağcaqanat girəndə salmır. Abi, can verin, vəsio, halva yemək. Hə. Bir canla həyətdə qaldım, bəliyo. Mag, haradasan? Sən yanına piyada gələcək, demək biz. Bir canla həyətdə qaldım. Survivor, bilət. Amma bəbə var, qışqıran bəbə var burada. Öldür, öldür, bəbələr çox iyrəndi. Nə? Nə maraqlı şeydir. Amma çox maraqlı... Mən öldürdüm həmsinə. Amma tanır gəlin bura, bir dənə çox maraqlı bir şeydir. Gəli, brad. İş arasına gəl... O, requisition pack götürdüm, nədə o bilmirəm. Haa, 2 dən verdi ondan, niyə? O nədir ki elə, ha? Adi, buyda. Yerə də nəsəsə düşübə, gedib götürək onlardan da. Harada? Bilmir nədə qışqır, ha? Gedib bunun altında. Ha, dayı, gedək götürək. Nədə, yerdə, da yerdə. Requisition pack? Haa. Harada, göstər. Amma tapdım qışqıranı, tapdım qışqıranı. Tapdım qışqıranı, öldürdüm. Düşək. Uy, militarın maçet verdi ki, püf. Bir də var, bir də var. Hala gözdə 253 verən tap. Amma bura mən siz eləyəm birəm, burada çoxu zombilər var. Burada siz olmasız alınmır. Aaa, siz alınmır. Burada çoxu zombilər var, atmış qanan atmaq lazım. Verdi, alhamısından da verdi, ha? Yox, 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 gözdə özüm eləyə bilərəm. Söv, mənlik. Burad, bu nədir bilmirəm, amma qəşə şeydir, requisition pack. Ola gözlə, Winchester'ımı bıraxdım. Aya, Winchester'ım, Winchester'ım. Ha, Winchester deyilmiş. Burad, səndə 150 vuran silahlar verim sənə. 15 vuran tapança səndir bu. 15 nədir? 15 dən gülləsi var tapançanın. Tapdım, açdım, yes. Çatını açdım. Və bir xeyri yoxdur. Balta tapdım, bir dəfə öldürür. Vəsio, amma ikinci detal tapdım. Mən də pox-pox şeylər tapdım. Nə tapmısan, Mark? Üçüncü harda qaldı. Üçüncü detal harda da yadından çıxdı. Amma iki detal götürdüm, üçüncü harda da bilmirəm. Ha? Görsən, orada yazılıb ki, detaldan üçdən ikisini götürdüm. Amma, axırıncı... Ay, yox, bildim harda da, bildim, vəsio, tapdım. Tapacam indi. Qışqıran bəbəni də yox elədim, narahat olmuyor yəni. Bəbələr oyunumuzu pozanmaz. Burad, gör nə düzətmişəm. Gör, sülən nələr gətirmişəm. Gör nə düzətmişəm. Necə düzətdin oğlum? Bağışda. Gəl, sən inməm! Beee! Bir dəfəyi öldün. Özdə, yerə düşməyə qoymadı heç. Aaa, buna gülməkdir gülləm. Çox babat öldüm, babaş. Puh, axırıncı şeyi də tapacam edir sən. Necə düşdün, ola sən? Necə yerə düşdün? Of, biri getdi. Əl çəkmirlər də bu zamanlar. Valla sustum haa, qusma! Polis formatında zombi. Əfsu amı qutardım misyanı. Asan deymiş. Allah hara getdi. Single oynaya bilərdim rahat yana. Allah bu hara getdi. Allah polis dubinkası ilə vurur, polis zombi. Hə da, vura bilir. Amma şirak yazacaq, Allah bir şey. Maskasız niyə yazırsın? Ona demək, daha belə zombi də çıxa, belə zombi olur hə. Burad, sən haradasan, Burad? Sən haradasan, mən burada təhlükəli şeydəyəm. Təhlükəli yerdə, sən düz misyanı keçəm mənəm, təhlükəli yerdə sən. Of. Təhlükəli yerdəymiş bu.
Ay bir daha bunun girişi varmış burada. Bilmiyorum ama burada herif de var ya babaş. Atımı sıkalı bir şey. Burad ben sana burada koruma atarsam bunları bana pis bakırlar. Ala yıkıldım, ala yıkıldım. Ay bla, bu zehir çok tez kurtarır benim canımı. Sen dalaş Burad. Ne düşüydü? Ne düşüydü sen dalaş? Partladı o kimin? Ala neter! Yıkıldın? Ala öldüm! Bir defa ortada kimse bomba partladı, nesə partladı ortada, gaz partladı, ne partladı, kaldır məni, kaldır məni Murat. Haradasan? Bir de kaldırmayacak, bak yine kaldıramayacak. Öldü geldim, ay dışladı, öldüm. Ay bla. Ama ben geldiğim yere indi. Hadi üçüncü gelmeli, iyi çünkü burada önce kaç sistemde, burada David'i kümeleme lazım, David öldü geldi. Ha? Burad, aynanı örtdəm babaş, itlər çünkü... Oy, bura boğularam ya iğdən, səsdən, iğnə deyil. İğdən öz iğnə. Şeydi, zombi. 3 saniyə, 2 saniyə. Çatdıramayacağım, bak, üzürü say, ama... Yaxındayım. Ağla. Zato saqqa şey silah hazırlamışam, gəl. Ne olur bize o kırık şahısı değişikli olan yerde de dolma. Ay da bundan da pis yerdeyim. Ay ben sula bana. Allah yine maçete sürdü. Ne göster şimdi daddy burada. He. Show them who is daddy. Ama bir biz gelin bura bu bana küme diyen uğraştı. Ne kadar burada şey var. Ne ay itleri ne var? Ben... Gel sandığa küme diyen. Bir şey deyim size, hook çok maraqlı şeylerden biridir. Gel kömeyle sandık var burada. Babaş sen lan itleri kovdu oradan. İtimiz değil bizim. İtleri kovabilmirsen. İt dil de bilmirəm bura, bakışlar. Sen bilersen, ben hem şükür eşitim sen bilersen. Ya bura, sen tehlisaya sağ. Beynimi tuttu da burada da şey olmuş ki pauza. Hadi ha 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 ha. Ha. Gaza gel arkadaşlar. Abi şu evi tuttuk. Al. Haydi. Hatta bunun gözünden de Ermeni de gördü. Ağdamlılık ya. Kardeş bence adını değiştirir. Neyse tizarı mesela değiştirir. Burad bu bize güclü silah vermelidir hediye kimi. Bilirdiniz. Görsün de. Burası da keşsek. Mark şey burada. Spacebar. Skip elə, skip elə, skip elə. Pox yiyir. Side quest'i. Qaqaş çox şey istəmirəm. Bir dənə telemi yox. Alam meteorit nümunələr tap deyir. Bir də qaqaş yo, bu side quest olur. Yo. Bu side quest'da ama bu yat planetli silah hədiyə eləməlidir. Hayş edirəm nə olar onda öpürəm sən nə olar ki? Nə olar əsas quest'də çör mən əsas quest'i keçmək. Əsas quest'ə keçəcəyik. Gəl bir dənə bunu keçək bir dənə silah versin vəsə. Mən çatmışam bu yerə. Çatmısan ora və nəsə vurur. Uya banzai. Generator koştum ha sonra. Meteorit axtar Burad burada. Gel parıldayır meteoritler. Meteoroid özü yok. Sen öl meteorit var partlayır. O taptım birden. Beni de ben taptım. Bura metro tavşan yoxdur bunu. Nə verində bu başa? 5 dənədir. Ah polis. Birini tap. Ah, kepkası çıxdı. Kimdir bura?
Bak gəl sağa şey silah verim. Generatora qoşsam ışığı sırası verəcək də. Hə, generatora qoş şey eləyir, göstərir daşların yerini. Mala uğraşa bax gəlib ağlayır burada küçədə. Özünü yazığın gətirdirir. Ana daş. Nə qayırır gətirdirir? Hələ indi ondan. Tapdım. Əlasan brat. Əlasan brat. Suyun lap altındaymış. Lap altında özü. Uzaq yerdə. Vəsü. Ala şeydir. Bu yaxşıdır prosedurə yaxşı oxlarını. Ay bilə, ay bilə, ay bilə mən kimin yanına düşdüm? Mən kimdə döşəyəm silahla? Ala ala bu mənim vurdu daşla sağ ol. Ala təcavüz eləyirlər mənə. Mənə yoxsa mənə? Mənə brat. Nice. Niyə elə yox? Nice. Qaş mənə gəlir yoxsa sən mənim baltamdan qaçırsan. Uy be. Mənimlə gəlir yoxsa arxandan. Mən çöm dənə. Oba salam. O da sənin arxanda. Ala ala ala. O başında baltayla necə gəlir? Brat gəl dənə öldür də onu. Baba hardasan? Babat nədir? Babaş ay bilə. Babaş. Babat. Babaş gör ardayım çata bilərsən mənə. Reward. Püf. Bu da lan. Götür onu. Götür onu. Sıfır ver, vurur gördün. O ne demeydi? Ne? Sıfır tapancası ne şey. Ama gel sen canlı. Sıkıntı söyle görəsiz nədir o. Nədir ki? Mən götürmədim. Əlini alıb dənə. Gülə getmir. Gəl. Aa gülə getmir abi bildim. Zombilər də işlətmək lazımdır bunu. Ya bir də gəlir biri. Nə oldu ki gör? Stepper atır, nə yenir bu? Vurmur ya bu. Ay bilə, məzələndilər ya bizlə rəsmən. Vurmur ki, vururdu. Bilmirəm. O nəyə vurur yəni bu şükürmədim. Mən də bilmirəm bura. Bunun gülləsi lazımdır, vurmur. Ha, bunun gülləsi olmalıdır, düz deyir. Amak bu travmat dövmür bir dənə prosto. Qazla vurur da, travmat da bu üçün. Valla yalan deyirəm brat ama heç hoxşamır nəyəsə. Ama sadə travmat deyib o. Hə? Siz qatıqsız, meteorit silah buna deyirlər. Hə? Səhv deyil. Burada binaları rahat dırmanırsan. Əsası qoydum brat, əsası qoydum. Yoxsa side quest deyirsən ki əsası o qoydum, silah gördük meteorit silahlarımızı. Hala yaxşıda qələt elədim, mən nə bilim elə tuxda bir şey çıxacaq. O meteorit silahdan ötürü, mən götümü cırdım burada. Elə sən də. Elə babaş, hamımız. Sən meteorit silah lazımdır. Burada sənə hamı loxluyur, bax görürsən, hamı loxluyur sən. Yani biz sənin şizofrenin beynin olaraq deyirik ki, getmə, loxluyurlar. Ne sanır? Brat, oxu sox götünə də bu nə silahdır? Yandırma, koydun ki başın çıxalım. Alıb əlinə oxu bilət, partiyan oxu götürdü ağzından gedal. Partiyan oxum vardı da onu vurdum diye partladım be. Ay sen bla. Ağzımın içinde partladı. Murat yer gösterem gedir yora. Abi gel. Şey maşına gel bunu atsak sonra. Bu ne diye? Bak ben burada öldürəcəkləri. Lan. Niye Murat? Çünkü Rice'in adamları da her yerde burada. Hara gedirəm, sən demə orada durursan. Babaş gəl arxamca, zombilərlə əlləşmə. Ay, dururlar. Gəl arxamca babaş, gəl. Gəl. Sən bilə. Gəl az danış, gəl. Of, mən nə qədər qurtdum. Gözləyə burada şey var, maşın arxasına tutacaq. Ala maşın sox. Amma siz nə gördün, nə tapdın burada?
Nə tapdın, Murat? Belə bir maraqlı yerdir. Deməli, aynada şey var, reşotka var. Orada da produktlar da satır orada, kola-mola. Ha, hardasan, ha, gözlə gör, tapamıram bax. Murat, yanı bax, bax, bax xəritəyə. Çıx qırşaya, çıx yuxarı. Ay da, nə qədər uzaq yerdədir bu? Mark çatana kim gəl bunu öldürək də tez baza, sağa şey pürçel eləməyə yer. Tez bazarına da hələ çox var ya, mən bunu çatmaq ama. Çox uzaqdır, çox. Çıxdım kreşeyi, haradasan? Gör, haradayım, brad. I can't see you. Deyəsən çatdım axır ki, inanmıram. Çatdım? Yox, çatmadım. Anı, qoy bilə. Brad, haradasan, brad? Ay sağ, bax, qəşək. Daşı buraxsa ölərəm də belə gülməkdən. Al özünkünü artır. Öldüm, ölmədi. Şu düşmədi be. Aşağı düşmək lazımdır. Al Winchester'ın yoxluğu Winchester'dan vurdu ona. Aha, tapdım yeri ama sen deme ben... Rahat, ne fark var Winchester yana, getdi bax. Ama gələsiniz ne olur, deyin ki gəl. Allah, sen uzaqdan qaça-qaça mənim yanıma gəldin. Mən? Burada bir dana zombi var, uzaqdan bayaq gördüm onu qaçan vaxtı. Ama ikiniz de bura gəlməlisiniz, deyəsən, başqa cür alım. De get. Gəlik, brat, gəlik, gəlik. Bir dənə ona vurma, bir dənə ona böyüyə vurma sən canı. Vurmursan? Yox. Aa, tapdım. Səbrim tükənir ha, brad. Of. Sənə tapdım, amıq bunu sıxdı. Ölmədi. Amıq uzaq yoluydu, onu deyə bilərəm sizə. Gözlə, bir dənə atacağım, bir dənə atacağım, gözlə. Amıq bunu sıxın, bən beynim. Brad, gözlə də gözlə, burada bayaqdan yarım satdı babaşın dalaşdığı adamı. Götürək, qoyub. Qoyub, qoyub, qoyub. Vır vır öldür. Siz orada ne sıkıntı için ben Memester'a bakıyorum. Memester'a ne? Memester'a bakır. Al al al. Dayı, ben yapırsan. Çok rahat. Ala ala bunlara bak ey. Öl elə. Öl elə sen de. Mag, deyirəm ki hələ də kəndçi kimi şeylə döyüşürsən. Abi lə zəhərləndim ha. Dərman dozasını verməyiblər, vurmayıblar. Oy, burada zombinin başı açılıb, ola. Başı da gül açıb yani. Gel brad, gel babaş. Burada deyil suca var. Nətər də silahın, o qışı silah. Ama məndə qarelka var, bax silahın üstündə. Ha, burada şey var, gəlin qutunu açın. No, qutu, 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 onu. Sağaltdım kimisə, səhv etmə sağaltdım. Məni də bayaq da mən səni sağaltdım. Nə olar ki? Şirasıdır ki, burası səndə 30 dənə apteska var, məndə 5 dənə. Düzəldəmsən? Çalsın. La, deyərsən, təbii ki düzəlsən də xiyar. Sağ olsan. Bunlar düşbərədən danışır deyəsən. British demək istəyirdin yəqin ki. British accentdan zəhləm gedir. Nifrət edir. Plus, brat, plus. American accent best in the world. No. No, no. Bir dəqiqə deyəcəm. Bircə nəfərin Do you know the way, my brother? Aa, Uganda'lı ya. Ən yaxşısı şeydir, ən yaxşısı bir sanat. Don't worry, it's not corona. What the fuck? Subscribe to my YouTube channel. Today we are going to learn how to cut your head in Adobe Photoshop. How do you do?
Lehtsa time bile. Gəlin. Gəlin, lift. Lift 4, amma lift 4-ün eynisi idi. Gəl. Gəlin. Lift. Loot görmürsünüz, siz loot görmürsünüz, görə bilmirsiniz. Mənim üçün ancaq bir məqsəd var indi. Özünüz bilirsiniz. Tev loot görmək, Mən də... Özünüz bilirsiniz, yaxşı zarafatım qutaq. Lootlamaq. Jade'in lootu var da, yəni. Deyəmit. Nə də burada qaldıq ilişdik. Babaş, onda sənin üçün deyim bax. Bir yana app var, companion app, Left 4 Dead companion. Ay, yeyirəm, eşitdim, üstəmdir. Aa! Va va va. Şizofreniya tutdu yana. Ay, işte, mən vecimə deyir, mən qalxıram prosto. Hardan? Qalxmağa yer var ha burada. Ha. Çıxın çölə. Niyə görə Niye göre bu bir de 100 gram içmiş kimi? Böyle yüngül bari. Yakın ki kabeller yine. Yok da abi de burada. Ah! 105, 106, 134, 137 gezmeli lazımdı onlara. Niye? Bak ne için? Ne sarıklar? Ne saktarıq da burad? Molotov sundu burad. Ne olur? Molotov. Molotov bu burada. Molotov. Hamısı ölsün bir yerde. Molotov. Hamsa dediğim brat. Ha başa düştüm. Orada hamsa yemek yerdi. Yemek yerdi. Bir dakika yukarı kalktı şimdi. Gözde Yemen'de daha kreatif yol olmalıydı. Bir dakika yukarı kalktı. Korktum. Soruşmayın yere korktum. Yukarı kalkırsız ya. Brat kaç. Epik idi ha. Ölmedi. Öldü. Ha siz necə yuxarı qalxdınız? Yuxarı dediyim brat. Haradasınız siz? 104-cü mənzərə baxıram. Necə çıxdınız ora? Abi ölmədi ya, bu niyə ölmür? Necə çıxdıq brat? Nə tər ey, sən haradasan ki? Nə bilim, getdi siz, görməmişsin. Brat, yaxındayıq ey, sən... Zomb olanda əvvəlcədən xəbər eləyin, sonra şey olmayaq, təcrübələnməyək. Tapdın? Brat, nə axtarmalıyıq? Brat, prosto axtar, nə götürə bilsən götür. Ala, yox, bomba qoymalıyıq. A, füsü, a, boyu, qaz açdım, sözü, qaz açdım. Nə qaz, ə, qaz açdın? İkincində. Qaz açdın? Hə, ikincində də eləyəcəm. İkincisi de bunu eləyirik ki şu an. Gel aç. Su açtım. Sen onu döy ona kim? Su kaçtık, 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 kaçtık. Hala ne kaçtık? Hala yeni var. Başka yere kaçırıq, başka yerde nasıl bir şey var? Burada zombi biri senin dalınca kaçırdı burada. Tepi vurdum. Öpürəm. Yukarı çıkmalıyız, gəlin. Mən speedrun eləyirəm, ey oyunu. Sən öl. İndi fikir verim ki, mən zarafas asıl speedrun eləyirəm. Buradakı zombi öz-özünə düşdü niyəsə. Amma partiyam, partiyam, partiyam. Partiyam da var. Of, yaxşı qutardım ha. Amma ki sənlikdir bura, Molotov. Brat, ucaya bunlar çox güclüdürlər, Molotov falan saymırlar. Gözlüyüm bomba atın. Ups. Ölmədlə. Hopa tongal. Abla abla abla. Başına bir dənə qoysan ölür gözlə. Ha, düzdür. Ən zəif şeylə belə. Burad, bir də hansı mənzərələrə dedi? 134. Ala 3-cü mərtəbə yenə qalxmalıyıq. 13-cü daha doğrusu. Amma onu cəldə nə bilsən tələliklər? Eləliklər ki...
Panga maçete taptım yenim. Spawnlı bu da. Alın var. Mene buranı atmalıyıq. Oranı yok Murat. Biz yukarı çıkmalıyıq, lap yukarı. Minat pox kanat taptım burada. Pox kanat? Pox kanat. Lap yukarı çıkıq da. Bir tane buradan. Bravo, taptım taptım. Mən tapdım. Allah maçete götürdüm. Allah mən sumkalarda maçete tapıram. Ya işte. Gəlin bunu basın, bunu basın. Tapdım. Öpürəm Murat, sənə öpürəm. Sən öl. Bir sestər çıxır. Səbiş, nə olar bunu vur? Ürəyim sənin. Qadan alın bunu vur. Vurdum Murat, vurdum. Vurmadın ax. Babaş gəl, babaş gəl, babaş gəl, babaş gəl. Bum bumlar var orada. Hadi gel dene bum bum. Bum bum. Gene mahnı var idi. Bum bum. Allah karanlıktı ki. Tığını bastı. O bile. Aa bak ben o dediğim gecede. Kapın bağlı, kapın bağlı, kapın bağlı, kapın bağlı tabii. Kapın bağlı oyunu getir. Al gelinler. Yandıran at, yandıran at. Allah ben de fikirleşirdim ki bile. Tamam tamam değil. Sen bu oyunda. Ne gel oyunu. Ne baş verir? Zombiler dirilir, zombiler dirilir. Onu deri saçlaştırmalısınız. Burası haradadır ki o? İçeride içeride. Biz kaçtığımız yerde. Cındır balası cındır. Abla. Ne oldu? Kulağımı batırdı. Öldü. Ayla ne yoxşuyur ha bu, bir dana buna baxın. Götür başı açıq, pis sən. Siz oradasınız. Oğraş, köpü oğlunu oğraş. Dön öldürün onu, əsəbləşirəm onu. Bir gül əlik var. Allah, bir gül əlik canı var da, burası qışqırır it balası. Stelsla yaxın açıb öldürmək də olur bu arada. Necə? Stelsla yaxın açıb öldürmək olur, yaxın. Ha elə bildim pis bir şeylər deyirsən, dedim. Ha say sən. Ustaqdı. Tapdınız ne lazım idi? Şu gömüldü. Ama ben bir şey diyeceğim. Bak bir otağa niye bu kadar çok bir girip? Ne olmuştu? Parti verirdiler. 137'de bir de. Ama uşağın arkasıyla gelmişler. Partiyanın üstüne bıçakla giden yegane şeydi. Partiyan değildi, Murat şeydi. Tapdım. Tüpüren. Tapdım şu. Ama bir tane siz de 60 tane atsın o zahmet ama. Ya da ben özüm açarım. Well done. Baterya ne işe yarıyor sence? Craft söndü. Ne kadar baterkan var ola? Yok ha, ben de ite töktü. Ama geldim buraya 60 kanal taptım, açtım. Öldüyse. Jörg örgendi mi? Blade. Get off me. Move, bitch. Get out of the way. Get out of the way, bitch. Get out of the way. Taptım, taptım, taptım. Kimi? Ben de, siz niye demedi çağırdı olduğunuzu, ben başa çıkmadım hiç. Dedi lifteydi de bro. Neyse. Hoppa hook atsın bende, he he. Hook da inen de. Hook'u gidip şeyden Quadmaster'dan götürmelisin. Hayda. Bu kat seni siz görmüşsünüz indi. Görürüm. Ha. Senin için beyninde iyi bro, sen ne görürsem o gibi. Allah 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 geldiler. Allah kun. Ağamı kümeli. Uyur da. Bu vid fasonuna bak, bu ne belədi? Yanıb da bura. Ağamı kutarı güllem. Kime zahra dola? $492 çıxdı ya xiyardan. Mende hukuje var. Huku ne atırsam? Murat huku Quadmaster'dan gev almalısın. Eğrem götürdüm da maskeyden çıxdı. Ama kümey! Murat o hukudan deli. Siz niye başçısı böyle? Murat huku çıxdı da deyirəm. Andıca, ayıttı da andıca mi?
Şeydi brat, bu bomba atılan yerlere slotlara koy. Gel. Gel, her şey oyluftu. Millet, ben afıkıyı. Niye? Ne afıkı? Ama şimdi vaxtıdır. Brat, şeyle çıxaq, afıkı olarsan çıxarıq oyunun ümumiyyətlə. Biraz tez gedin, non da. Gedirik, da, gedirik. Gəlirəm, gəlirəm. Uçağı var evde lan. Ne oldu? Bir bunu basamadınız. Ne bunu basamadık? Dali sen çıkmalık birisi buradan. Tez yedin değil mi? Abi. Biz ne yapıyoruz? Ben burada kaldım. Bu... Satın. Tez satın ben bunu basamadım. Başlandı da bu oyunun bu şeyleri. Geliz geliz. Her... Ay sonun bu kartanın zaldanın var yok. Bunu vurun. Ay bu kartanın zaldan var yok. Toyba davet elimde. Bunu vurun. Ben can vurdum. Babaş kaldı. Babaş bunu vur ne olur. Babaş bunu vur. Babaş bunu vur. Vur. Ola. Tak tış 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 tış. Kaçsın nerede danışmayın. Kendimize de yetişimizde oyun. Yerimize sokuyor. Aa patladı bu dışarı. Tış tış. Heh. İşte mi ha? Ha. Tış tış. Bum. Aa bomba koyduk biz hansara. Da biz neye girmişti ora? Koyanda gördünüz siz bombanı. Ha. Diyene bini aşmadı axı. Tezden girirsen aşırdırsan. Valla Smalik'ti. Mən söhbəti tutmadım, o nə idi? Ay da, güvəyində olan silahım vardı, nə dedə? Nə? Amma boş uçmadım, nə desən? Mən də bilmədim. Vso, Zeydin düşbərəsi bizimdir. Düşbərə zarafatı köylənməyəcək, Burad. Burad, düşbərədən nə istəyirsən? Cedin düşbərəsindən nə istəyirsən?